بسم الله الرحمن الرحيم اللهم وفر حظي فيه من النوافل وأكرمني فيه بإحضار المسائل وقرب فيه وسيلتي إليك من بين الوسائل يا من لا يشغله إلحاح الملحين يا اللهم bu ayda nafilələrdən olan payımı firavan et. Məsələləri yada salmaq ilə məni girami et. Başqa vəsilələr arasında mənim sənə olan vəsiləmi daha yaxın et. Ey o kəs ki, inatkarların inadı onu məşğul etmir.